Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 25-26-da yerləşən Ə müxtəlif məxrəcli kəsrlərin müqayisəsi mövzusunu izah etmək istəyirəm və nəzərəçə çatdırmaq istəyirəm ki, bundan sonra ə, hər bir riyaziyyat kitabını birinci bölmədən başlayaraq tam ətraflı şəkildə izah edib testlərsə kanalıma yerləşdirəcəm. Sizlər də bu cür tam izahlı video dərslərin davamının gəlməyin istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Yeni videolarımda artıq bütün Ə dərslərim, bütün çalışmalar, bütün bəndləri ilə tam izah olunub, kanalımda yerləşdiriləcək. Bizləri izləməyə davam edin. Bugünkü mövzumuza keçməzdən öncə, ə, keçən dərsimizi yadımıza salaq. Biz keçən dərsimizdə kəsrlərin ortaq məxrəcə gətirilməsini, eyni məxrəcə gətirilməsini öyrəndik və ondan əvvəlki dərslərimizdə də, həm də 5-ci sinifdə biz kəsrləri müqayisə etməyi öyrənmişdik. Kəsrləri müqayisə etməyin əsas 3 qaydası var. Bunlardan biri surətləri bərabər olan kəsrlər üçündür. Surətləri bərabər olan kəsrlərdən məxrəci kiçik olan böyükdür. Surətlər ikinci qaydamız məxrəcləri bərabər olan kəsrlər üçündür. Məxrəcləri bərabər olan kəsrlərdən surəti böyük olan böyükdür. Üçüncü qaydamız isə məxrəcləri və surətləri müxtəlif olan kəsrlər üçündür. Əgər kəsrlərin məxrəci müxtəlifdirsə, onları müqayisə etmək üçün mütləq məxrəclərini eyniləşdirmək lazımdır. Məxrəclərini eyniləşdirib ortaq məxrəcə gətirdikdən sonra rahat şəkildə onları müqayisə eləmək olar. Yeri gəlmişkən uşaqları ona da deyim ki, kəsrlərin həm surətini, həm məxrəcini eyniləşdirmək ortaq e eyniləşdirmək olur, yəni həm surəti e ortaq bir ədədə gətirmək olur, həm də məxrəci sadəcə olaraq o sürəti eyniləşdirməyi burada demirəm ki, biraz sizin beyninizi qarışdırmayaq, öz dərsimiz formasında izah eləyək. İndi burada araşdırma tapşırığına baxaq. Araşdırma tapşırığında 3 almanı 8 nəfər uşaq arasında bərabər bölmək lazımdır. Biz bilirik ki, 3 almanı normalda 8 şagirdə bir-bir versək çatmaz. Buna görə hər bir almanı 8 dənə yerə bölürəm. Hər bir almanı 8 yerə bölürük, 3 alma var, cəmi 3 dəfə 8 24 hissə eləyir. Bir uşağa bir almanın 1/8 hissəsi düşür, 3 almandan da 3/8 hissəsi düşər. Hər almadan bir dilim bir uşağa verdik. Ümumi 24 hissə elədik. Bizdə də neçə uşaq var? 8 uşaq. Hərəsinin 3 dilim düşəcək. Hər almadan bir dilim 8də 3 hissə. Sonra deyir ki, 3 almanı indi 5 uşaq arasında bölmək lazımdır. 3 almanı bu dəfə 5 dilimə bölürük. Hər almanı 5 dilimə bölsək, 3 dənə alma var, üstə 5 15 dənə dilim alınır. 15 dilimi də 5 uşağa bölsək, hərəsini 3 dilimlə düşür. Yəni hər uşağa hər almadan 1 dilim düşmüş olur. Onda 1 uşağa 5də 3 dilim, 5də 3 hissə pay düşmüş olur. İndi bunları şəkil üzərində izah elədik. Gəlin riyazi qaydada da izah edək. 5/3 kəsri ilə 8/3 kəsrini müqayisə eləsək, e, baxaq. Surətləri bərabər olan kəsrlərdən məxrəci kiçik olan kəsr böyükdür və yaxud surətləri bərabər olan kəsrlərdən məxrəci böyük olan kəsr kiçikdir. İki formada da deyə bilərik. Onda burada bir kiçik qeydimiz var. Ona da diqqət eləyək. Kəsrləri onların surətlərini bərabərləşdirməklə də müqayisə etmək olar. Bunu dərsə başlanğıcında dedim. İndi surətləri bərabər olan kəsrlərdən məxrəci böyük olan kəsr kiçikdir, məxrəci kiçik olan kəsr isə böyükdür. Burada də belə o qaydanı göstəriblər. Bunların müqayisəsini e, sürətləri bərabər olan, məxrəcləri bərabər olan bunları hələ 5-ci sinifdən də öyrənmişdik. Əsas məsələ e, məxrəcləri fərqli olan, sürətləri fərqli olan kəsrləri müqayisət etməkdir. İndi ona da qaydalar verilib. Gəl bu qaydalara araşdıraq və tətbiq edək. Məxrəcləri müxtəlif olan kəsrləri müqayisət etmək üçün onların mütləq ortaq məxrəci gətirmək lazımdır. Ortak məxrəci gətirmə qaydasını da biz əvvəlki dərsimizdə öyrəndik. Nə deyirdik? İlk öncə kəsrlərin Məxrəcinin əkobunu tapırdıq. Əkobu tapdıqdan sonra əkobu hər bir kəsrin məxrəcinə bölərək onların tamamlayıcı vuruğunu tapırdıq. Tamamlayıcı vuruq tapdıqdan sonra hər bir kəsrin sürəti və məxrəci öz tamamlayıcı vuruğuna vurulurdu. Beləliklə kəsrlər ortaq məxrəcə gətirilmiş olurdu. Gəlin tətbiq edək. Nümunədə 14/11 və 21/13 kəsrləri verilib. Gördüyünüz kimi kəsrlərinin sürətlərində məxrəcləri eyni deyil. Yəni bundan əvvəl bildiyimiz iki qaydanın heç birinə uyğun gəlmir. Buna görə məcbur oq onları ortaq məxrəcə gətirək. Ortak məxrəcə gətirmək üçün kəsrlərin hər ikisinin məxrəcini götürüb əkobunu tapırıq. 14 ilə 21-in əkobu. 14 ilə 21-in əkobu da 42-ni verir. Əkob tapma qaydasını da yenə deyirəm əvvəlki dərslərimizdə keçmişdik. 42. Əkob tapdıqdan sonra 42-ni 14-ə bölürəm. Tamamlayıcı vuruq 3-dür. 42-ni 21-ə bölürəm. Tamamlayıcı vuruq 2-dir. 1-ci kəsrin hər tərəfinə 3-ə vurdum. 42 də 33, 2-ci kəsrin tamamlayıcı vuruğunu 2 tapmışam. 2 vurdum. 42 də 26-dır. 42 də 33 və 42 də 26-nı müqayisə eləyirəm. Məxrəcləri bərabər olan kəsrlərdən sürəti böyük olan kəsr böyükdür. Deməli 42-də 33, 42-də 26-dan böyükdür. Onu da belə çıxır ki, birinci kəsr də ikinci kəsrdən böyük. Olar. Bax bu şəkildə müqayisə edirik. Yəni əsas işimiz kəsrləri ortaq məxrəcə gətirməkdən keçir. İkinci qaydamız məxrəcləri müxtəlif olan kəsrləri ortaq məxrəci gətirmədən də müqayisə etmək olar. Bunun üçün məsələn 14/11 21/13. Burada soldakı kəsrin surətini, soldakı kəsrin surətini sağdakı kəsrin məxrəcinə vurub e, solda, soldakı kəsrin məxrəcini sağdakı kəsrin surətinə vurub sağda yazmaq lazımdır. Yəni necə? 11-i 21-ə vurub solda yazırsınız, 14-ü 13-ə vurub sağda yazırsınız. Yəni ox işarəsi ilə göstərmiş olsaq 21 * 11-i burda yazırsınız. 14 * 13-ü burda yazırsınız. Bu şəkildə. Cavablar da 231 və 182-dir. Onda birinci hissə ikinci hissədən böyükdürsə, birinci kəsr ikinci kəsrdən böyük olmuş olar. İndi bunları misal həlində sizə əyani oxlarla yazıp göstərərək izah eləyəcəm. Burda sadəcə fahi deyirik. Misal həlində düşünürəm ki, daha yaxşı başa düşəcəksiniz. Bir qaydamız da var. Məxrəc və surətlərinin fərqi eyni olan düzgün kəsrlərdən yazılışında böyük ədədlər iştirak edən böyükdür. Yəni bu nə deməkdir? Kəsrin məxrəci və surəti arasındakı fərq 2-dir. Kəsrin məxrəci və surəti arasındakı fərq 2-dir, hər ikisi də düzgün kəsirdir. Hər ikisinin məxrəci və surətinin arasında fərq eynidirsə, bu zaman gözünüzə böyük görsənən ədədlər daha böyük olur. Məsələn, yazılışında böyük ədədlər varsa, o kəsir daha böyükdür. İndi uşaqlar, bunları şifahi dedik, ed keçdik, izahına gəlin. Misal üzərində tətbiq edək və düşünürəm ki, misal üzərində izah eləsəm daha yaxşı başa düşəcəksiniz. 1-ci misalımıza baxaq, nömrə 1. Kəsrləri müqayisə edin. A bəndi. 5/7 və 7/9. Bunları ortaq məxrəcə gətirə bilərik və ya xod burada dediyi üsulla çarpaz vura bilərik. Yen birinə ortaq məxrəcinə yazaq, obisləri də çarpaz buraxını yazarıq. Ortak məxrəc üçün əkop 7 9-u tapmalıyıq. 7 ilə yəni 9 qarşılıqlı sadə ədədlər olduğuna görə əkop onların hasilinə bərabərdir. Ortak məxrəcimiz oldu 63. 7-də 5-i 63-ə gətirirəm məxrəcinə. 7-ni 63-ə gətirmək üçün 9-a vururamsa, sürətə də 9-a vurmalıyəm, tamamlayıcı vurub 9 9 dəfə 5 45. İkinci kəsrimizə baxırıq. 9/7-ni yenə məxrəc 63-ə tamamlamalıyam. 9-u 63-ə tamamlamaq üçün 7-yə vururamsa, 7-ni də 7-yə vurub sürətdə yazıram, 49. Təzə kəsrlərimiz 63-də 45, 63-də 49. Hansı böyükdür? Məxrəcləri bərabər olan kəsrlərdən sürəti böyük olan böyükdür. Bu hissə daha böyükdür. Onda birinci kəsrimiz də ikincidən böyük olmuş olur. Bir dənəsini də çarpaz vurmaq qaydasından göstərəcəm. 6*5 və 4/3. Burada biraz diqqətli olmaq lazımdır. İlk olaraq bu ikisi vurulur. Oxun işarəsinə diqqət eləyin uşaqlar. İlk olaraq 4-ü 5-ə vurdum, neçə elədi? 4 x 5 = 20. Sonra 6-nı 3-ə vurduq. 6 x 3 = 18. Baxın, mən necə yazdım. 1-ci bu tərəf vurulur. Bu şəkildə. Bu hissə 1-ci vurulur. Bu hissə də ikinci vurulu. Elə belə yazıram, siz bu sözləri yazmayın burda birinci, ikinci sözünü. 20 böyükdür yoxsa 18 böyükdür? 20, 18 hansı böyükdür? 20 böyükdür. Deməli onda bu kəsirdə daha böyük olmuş olur. Mən oxlarla çirətdim, göstərdim ki, sizə əyani başa düşəsiniz. İlk olaraq bu şəkildə ikincinin məxrəcindən birinciyin surətinə vurdunuz, solda yazdınız. Sonra Birincinin məxrəcindən ikincinin surətinə vurdunuz, sağda yazdınız. Bax bu ardıcıllığı eləsəniz düzgün cavab alacaqsınız. 1-ci vurulan bu hissədir, 2-ci vurulan bu hissədir. Ona görə bura 1-ci, 2-ci yazmışam. Ümid eləyirəm ki, bunu başa düşdüz. E, sonra keçək C bəndinə. C bəndində 25-də 8, 20-də 7. Bunlar da yenə ortaq məxrəcə gətirə bilərik. Ortak məxrəc burdan bəllidir ki, həm 25-ə, həm 20-yə bölünən 100-dür. ƏKO-nu tapaq. ƏKO 25, 20. Hop, göstərirsə tapa bilərik. Böldüm 5-ə, 5 qaldı. Böldüm 5-ə, 1 qaldı. 20-ni böldüm 2-yə, 10. 2-yə 5, 5-ə 1. ƏKO taparsan, taparkən 5-dən 2 dəfə təkrar olunub. 5 x 5 2-dən iki də 2 dəfə təkrarlanub, 2 x 2. 10 10 100. Həqiqətən də 100 olduğunu sübut elədik. Gəlin indi kəsrləri həmin o ortaq məxrəci gətirək. 25-də 8, 100-də 25 4-ə vurulsa, 8 də 4-ə vurulur, 32. 20-də 7 bərabərdir 100-də. 20 5-ə vurulubsa, 7 də 5-ə vurulur, 35. O, 100-də 32, 100-də 35 hansı böyükdür? Surəti böyükdür onda birinci kəsirdə daha böyük. Yəni gördüyünüz kimi bir misalın tərkibində sizlərə 2 dənə yol göstərdim. Birim ortaq məxrəcə gətirmək, digərləri isə ortaq məxrəcə gətirmək ümumi qayda, biri də çarpaz vurmaqla. Çarpaz vurarkda bu oxşarillərini çəkməyətdə məqsədim o ardıcıllığı düzgün yerinə yetirməyinizdir. Yox əgər o qaydadan fərqli vursanız, cavabınız səhv alınacaq. Sonra keçək çebəndinə, çebəndində 20-də 11, 30-da 17. Bunlar üçün əkob məxrəclərin ən kiçik ortaq böləni 60 olacaq. Çünki həm 20-yə, həm 30-a bölünən ən kiçik ədəd 60-dır. Bunu şiva hal tapmaq olur. Əkob 20 və 30 üçün 60-dır. Hesablaya bilərsiniz bunu. İndi baxaq. 20-də 11 = 60-da 23-ə vurub 60-a çevrilibsə, sürət də 3-ə vurulacaq. O 33. Sonra 30-da 17 bərabərdir 60-a çevirmək üçün. Məxrəc 2-yə vurulub, onda sürət də 2-yə vuraırıq. 34. 60-da 33 yoxsa 60-da 34 hansı böyük olar? Məxrəcləri bərabərdirsə, sürəti böyük olan daha böyükdür. D bəndində. 38-də 8 və 19-da 4. Bunları müqayisə etmək üçün ortaq məxrəc elə 38-in özü olacaq, çünki əkop 38 19-da, 38 19-a bölünə bilirsə, elə əkopun böyük ədəd götürülürdü. Bunu olduğu kimi saxlayıram, çünki məxrəc 38-dir. Bunu ixtisar da eləyə bilərdik, uşaqlar. 2-yə vurulub 38 alınıbsa, 4 də 2-yə vurulacaq, 8. 38 də 8, 38 də 8. Bərabər aldıq mı? deməli bu hissələr də bərabərdir. Lap hiç bunu ortaq məxrəcə gətirmədən bunun hər tərəfin 2-yi ixtisar eləsəniz 19 da 4 alınır də onsuz da. Onsuzda. Yəni 2 yolundan da eləyə bilərsiz. E bəndidir. 12 də 5, 9 da 4. Bəlkə bunu da çarpaz vuraq uşaqlar. Məndə çarpaz vurmanın da yoxlayaq ki, hər kəs onu dərk eləmiş olsun. Sizə yenə də hansı rahat gəlirsə onunla işləyirsiniz. 1-ci hansılar vurulmalıdı bular? 9 dəfə 5, 45. İkinci hansılar vurulmalıdı? 12-ni 4-ə vurduq 48. Hansı böyükdür? Bu hissə daha böyükdür. Bax bu şəkildə oxlarla yaz göstərirəm ki, birinci aşağıdan yuxarı vurursunuz, ikincinin məxrəcindən birinciyin surətinə doğru yazdıq burada. İkinci bu hissəni vurub yazdıq bura. Bu qaydayla işləməsəniz cavabınız səhv olanacaq. Mütləq ikinci kəsrin məxrəcini birinciyin surətinə vurub birinci yerdə yazırıq. Birincinin məxrəcini ikincinin surətinə vurub ikinci yerdə yazırıq. Sağda, sağda və solda. Qaydamız bu şəkildə getməlidir. Beləliklə bunları da yazdık, tamamladık. Keçək növbəti misalımıza. Nömrə 2. Kəsrləri müqayisə edin, yenə də müqayisədir. A bəndi 9/2 və 6/1. Ortak məxrəci gətirə bilərik. Hər ikisinin əkok 6, 9, 6. Hər ikisini bölən ən kiçiyə də 18-dir. 9/2 = 18/2-yə vuruldu. Onda sürətdi 2-yə vurulur, 4. 6/1 = 18-də 6 üçə vurulub 18-ə çevrilibsə, 1 də üçə vurub sürətdə yazmalıyıq 3. 18-ə 4 bölükdür, yoxsa 18 də 3. Təbii ki, 18-də 4. İkincinini də gəlin vurma üsulu ilə işləyək, B bəndidir. 9-da 7 və 11-də 8. Birinci hansı hissə vurulmalıdır? İkinci kəsrin məxrəcini birinciyinin sürətinə vurub sol tərəfdə yazırıq. 7-ni 11-ə vurdum 77. Sonra birinci kəsrin məxrəcini, ikincinin surətinə vurub sağ tərəfdə yazırıq. 9 dəfə 8 72. Hansı böyükdür? 77 daha böyükdür. Onda birinci hissə daha böyük olmuş olur. Məncə bu üsul daha rahatdır, amma ortaq məxrəcə gətirməni də mütləq öyrənin. Çünki kəsrləri toplub çıxarkən bizə o lazım olacaq. Bunu da çarpaz vurma ilə işləyə bilərik. Həmçinin əkobunu da tapa bilərik. Əkob 14 21. 14 ilə 21-in əkobu 14. 2-yə bölünsə 7 qalır. 7-yə bölünsə 1 qalır. 21 3-ə bölünsə 7, 7-yə bölünsə 1. Əkobda 7-dən 1 dənə, 3-dən 1 dənə, 2-dən 1 dənə götürsək 7 * 2 = 14, 14-ü 3-ə 14, vurduq 21. 21 yox, daha doğrusu 42. Əkob oldu 42. On bunu kitabda da vermişdilərək, o bunu 14-ü 42-yə çevirmək üçün 3-ə vurulursa, sürətlə 3-ə vurub sürətlə yazılmalıdır. 21-də 5 = 42-də. 21-i 42-yə çevirmək üçün 2-yə vurub, onda 5-i 2-yə vururlar, o 42-də 9 böyükdür yoxsa 42-də 10 böyükdür? Təbii ki, 42-də 10 daha böyükdür, ikincisidir. Keçən növbədə çalışmamız bəndimizə C bəndi. 16-da 5 və 16-da 7. Məxrəcləri bərabər olan kəsrlərdən sürəti böyük olan böyükdür. Bu asandı idi. D bəndinə baxaq. 8-də 5 və 10-da 7 çarpaz vurub da işləyə bilərik. Gəlin bunu çarpaz vuraq. Ortak məxrəcə də gətirə bilərdik. 10-nu 5-ə vurdum, 50. 8-i 7-yə vurdum, 56. Hansı hissə daha böyükdür? Bu isə daha böyükdür. Onda ikinci daha böyük olur. Eee, sonra də bəndin də işlədik, E bəndinə baxaq. 12-də 7 və 18-də 11. -ci. Bunları da mən Əkobun tapmaqla tapacam ortaq məxrəci gətirməklə 12 ilə 18 üçün 12 2-yə bölünür 6, 2-yə bölünür 3, 3-ə bölünür 1. 18 2-yə bölünür 9, 3-ə bölünür 3, 3-ə bölünür 1. ƏKOB-u taparkən bərabər 2-dən ən çox 2 dəfə təkrarlanub, 3-dən ən çox 2 dəfə təkrarlanub. 4 dəfə 9 36. Onsuz da bunu şivadət demək mümkündür. 12də 7-ni məxrəcinə 36-ya gətirmək üçün 3-ə vurursamsa, sürətini də 3-ə vurub sürətdə yazmalıyam. Sonra 18-də 11-i məxrəcinə 36-ya gətirmək üçün 2-yə vurursamsa, sürətini də 2-yə vurub sürətdə yazmalıyam, 22. 36-də 21 böyükdür yoxsa 36-də 22? Təbii ki, ikinci hissə daha böyükdür. Bu arada uşaqlar, həm kəsrlərin müqayisəsinin Daha dostlar, məxətnəkləri müxtəlif olan kəsrlərin müqayisəsinin bu 2 usuldan hansı sizə rahatsa o formada işləyə bilərsiniz. Şərt deyil ki, mənim yazdığım usulla gedəsiniz. İstəsənsiz ortaq məxrəcə gətirməklə, istəsiz də çarpoz vurma usulundan istifadə edə bilərsiniz. Məsləhət məgər sırf kəsrləri müqayisə etmək istəyirsinizsə, tez eləmək istəyirsinizsə, bu çarpoz vurmanı düzgün tətbiq etsəniz daha rahat olar. Amma yox, əgər kəsrlərin ortaq məxrəcə gətirilməsini özünüzdə möhkəmləndirmək istəyirsinizsə, ikinci üsul sizin üçün daha sərflidir. Yəni hər kəbu tapıb ortaq məxrəcə gətirmək. Yenə də seçim sizindir. Sonra keçək üçüncü çalışmamıza, nömrə 3. Məxrəc və surətlərin fərqi eyni olan düzgün kəsrləri yazın və onları müqayis edin. Burada dərsliyimizdə məxrəc və surətlərin ən aşağıqda məxrəc və surətlərin fərqi eyni olan düzgün kəsrlərdən yazılışında böyük ədədlər iştirak edən kəsr daha böyük olduğu deyilirdi. Belə bir qaydamız var. İndi o qaydaya uyğun olaraq bu nümunədə özümüzə nümunə kimi seçərək Gəlin kəsrlər yazaq. Məsələn, burada verilib 9/5, 11/7. 9/5, 9-la 5-in fərqi 4, 11-la 7-nin fərqi 4. Bu kəsrlərdən daha doğrusu, yazılışında böyük ədəd olan daha böyükdür. Ən böyük ədəd 11-dir, deməli 11 tərəf daha böyük olacaq. Bunların fərqi eynidir, bunlarda fərqi eynidir. 100, 100. Yazılışında ən böyük rəqəm 289-dur, deməli bu hissə daha böyük olacaq. Yəni doğa əsə ilə Başqa söz kəsrlərin surət və məxrəcləri arasında fərq eynidirsə və kəsrlərin hər ikisi düzgün kəsrlidirsə, bu zaman hansı kəsrin yazılışında böyük rəqəmlər varsa, o hissə daha böyük olmuş olur. Həmin kəsir daha böyük olmuş olur. Gəlin ona nümunələr yazaq. Məsələn yazıram 8/3 arada fərq 5-dir. Bir də yazıram. Bir də yazıram, məsələn 97-də 92. Baxın, burada da 8-dən 3-ünü çıxanda 5 qalır. Burada da 97-dən 92-ni çıxanda 5 qalır. Amma hansının yazılışında ən böyük rəqəmlər var burada? Deməli bu kəsr daha böyükdür. Məsələn, 21-də 11 arada fərq ondur. Bir də yazdım. 72-də 62. Burada da fərq ondur. Amma hansının yazılışında böyük ədədlər iştirak edir bu hissəni? Deməli bu böyükdür. Sonra bir dənəsini də yazaq. 7də 1 fərq 6-dır. 7də 1 bir də yazıram məsələn. 20-də 13. Burda da fərq 6-dır. 6 altı, 6 məxrəcdən sonra çıxanda eyni ədəd qalır. Amma 20 ya 20-də 13-ün yazılışında daha böyük rəqəmlər iştirak etdiyindən bu hissə daha böyükdür. Yəni belə istənilən qədər özünüzdən nümunə götürüb yaza bilərsiniz. Bir daha qaydanı sizlərə xatırladıram. Məxrəc və surətləri arasında fərq eyni olan düzgün kəsrlərdən yazılışında böyük ədədlər iştirak edən kəsr daha böyük hesab olunur. İndi isə keçək 4-cü çalışmamıza, nömrə 4. Kəsrləri ortaq məxrəcə gətirmədən müqayisə edin. Kəsrləri ortaq məxrəcə gətirmədən müqayisə etmək o çarpaz vurmaq edirlər. A bəndi nə baxaq. 13-də 7, 16-da 5. Çarpaz quraq öncə. 16-nı 7-yə vururam. 16 vuraq, 7, x 7 = 6 dəfə 7 42, 4 yadda, 7 dəfə 1 7, 4 də yadda 11. Sonra ikinci bunu buna vururam. 13 x 5 3 dəfə 3 dəfə 5 15 bir yadda, 5 dəfə 1 5 bir də yadda 6. İndi baxın, 112 böyükdür yoxsa 65 böyükdür? Təbii ki, 112 daha böyükdür. Onda birinci kəsirdə ikincidən böyük olar. B bəndinə baxaq. 7-də 3 və 21-də 9. Bunu da daha sadə söyləyəcəm, 3-ə ixtisar getsə. 3, 3-ə ixtisar getsə 7. 7-də 3, 7-də 3 bərabər oldumu? Bəli. Əgər ixtisar gedirsə, ixtisar deyə bilərsiz. Yəni əlinizdəki fürsətləri istənilən formada dəyərləndirə bilərsiniz. 21 də 10, 14 də 9. Bunlar ixtisar getmir. Çarpaz vurma üsulundan istifadə edəcəyik. Birinci bu ikisini vurmalıyıyam. 14-ü 10-a vurdum. Bərabər 140. İkinci isə 21-i 9-a vurmalıyıyam. 21 vurax 9. 9 dəfə 1 9, 9 dəfə 2 18. Hansı hissə daha böyükdür? Təbii ki 189 140-dan böyükdür. İkinci hissə onda daha böyük olmuş olur. Çebəndinə baxaq. 8/3 və 6/1 kəsrlərini də müqayisə etmək üçün yenə çapaz vurma qaydasından istifadə edirəm. 1-ci bu ikisini vurmalıyıyam. 6 dəfə 3 18. İkinci isə 8-i 1-ə vurmalıyəm. Oxun şərəsini baxın, görün necə qoyuram. Siz də o formada eləyin. Hansı hissə böyükdür? 18 yoxsa 8? Təbii ki, 18 daha böyükdür. Onda bu hissə də daha böyük olmuş olur. Siz oxları qələmlə də çəkə bilərsiniz ki, daha səliqəli alınsın, gözünüz alışana kimi. Sonra heç ox çəkmədən də rahat işləyə biləcəksiniz. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5. Birincisi, 1/2-dən böyük olub məxrəci 6, 10, 22 olan kəsir yazın. Öncə 1/2-ni A bəndində. Eee, 1/2-dən böyük olsun, məxrəci də 6 olsun. Gəlin 1/2-ni məxrəci 6, 10 və 22 kəsrlərinə bərabər kəsrlərə çevirək, sonra ona uyğunlaşdırarız. 22-nin 1/2-ni məxrəci 6-ya çevirmək üçün 3-ə vururamsa, sürəti də 3-ə vurub 3-ə sürətdə yazmalıyəm, 3. Deməli, 1/2-ə bərabər məxrəci 6 olan kəsir 6/3-dür. E, sonra bu A bəndidir. Onda böyüğünü yazsaq, 1/2-dən -də, də böyük biz 1/2-ə bərabər məxrəci 6 olan 6/3-dür. 6/3-dən böyük istənilən kəsri götürsək, o 1/2-dən böyük olacaq. Məsələn, 6/3-də 4-ü götürürəm. 6-da 5-i də götürə bilərdi. -də 1/2-dən böyük düzdür. Sonra B bəndinə baxaq. İndi 1/2-nin məxrəci 10-a bərabər olan kəsrə çevirib sonra böyüğünü tapacam. Belə daha rahatdır məncə. Yenə də siz özünüz fərqli üsullarla da yaza bilərsiniz. 1/2-ə bərabər məxrəci 10 olan kəsr 0.5-dir. Deməli -də 1/2-dən böyük olmaz üçün 0.6, 0.7, 0.8, 0.9-a götürə bilərdik. Hansını istəsəz. E, sonra C bəndinə baxaq. C bəndində məxrəci 22 olsun. 1/2 bərabərdir 22-də. Məxrəc 11-ə vurulur. Surət də onda 11-ə vurulsa 11 eləyəcək. 1/2-ə bərabər 22-də 11-dir. 22-də 11-dən böyük istənilən kəsir 22-də 12, 22-də 13, 22-də 14 və s. və s. Bunlar 1/2-dən böyük sayılmış olur. İndi keçək B bəndinə, ikinciyə. 6/1-dən böyük olub məxrəci A bəndində 12. 6/1-in məxrəci 12-yə tamamlayıram. 2-yə vurmalıyıq. Surəti 2-yə vurulsa 2. 6/1-ə bərabər olan kəsir 12-də 2-dir. 6/1-dən böyük olması üçün 12-də e, 2-dən böyük istənilən kəsri götürə bilərik. Məsələn 12-də 3, 12-də 4, 12-də 5. Buların hamısı 12-də 2-dən böyük olan elə 6/1-dən də böyük olmuş olur. B bəndi. 1/6 bərabərdir. Bu dəfə məxrəci 30 olsun deyir. Öncə bərabərini tapaq, sonra böyük tapaq. 5-ə vurulur, sürətdə 5-ə vurulub sürətdə yazılar 5. Deməli 1/6 = 30-da 5dir. 1/6-dan da böyük elə 30-da 5-dən böyük olan kəsrlərdir. 1/6-dan böyük elə 30-da 5-dən böyük istənilən kəsr ola bilər. Məsələn 30-da 6, 30-da 7, 30-da 8, 30-da 9 və s. 6/5-dən 6/1-dən böyük, elə 30/5-dən də böyük deməkdir. Ümid edirəm ki, dediklərimi başa düşürsüz. C bəndində 6/1 məxrəci 66 olsun. 11-ə tam vurmalıyıq. Surəti 11-ə vurub surətdə yazılsa 6/1-ə bərabər 66-da 11-dir. 6/1-dən böyük də elə 66-da 11-dən böyük istənilən kəsir ola bilər. Məsələn 12, 13, 14, 15 vəsairə-vəsairə bu şəkildə Yəni yazırıq. İndi isə keçək 6-cı çalışmamıza, nömrə 6. Kəsrləri artan sırada yazın. A bəndi. Öncə kəsrləri ortaq məxrəcə gətirək. Hələ birinci kəsrlərin özünü yazıram. 8/3, 4/1, 6/5. Baxın kəsrlərin məxrəcini Kəsrlərin məxrəci 12-dir, 8-dir, 4-dür və 6-dır. 8 olmasaydı 12 həm 4-ə həmçə bölünür və ortaq məxrəc götürülə bilərdi, amma 8-ə bölünmür də 12. E, 24 götürürük ortaq məxrəçlərini. Buların hər birinin ortaq məxrəcini 24 götürsək, 12-də 7 bərabərdir 24-də. 2-yə vurulur, 7 də 2-yə vurulur 14. 8-də 3. Məxrəci 24-ə gətirsək, 8 3-ə vurulur, onda sürəti də 3-ə vururlar 9. Hər birinin öz tamamlayıcı vurğuna vurulur. 1/4 = 24də 6-ya vururam 6. Sonra 6/5 = 24də 4-ə vururam 20. İndi kəsrləri bu şəkildə yazdıqdan sonra gəlin baxaq görək hansı kəsr daha böyükdür. 1. 24ləri müqayisə edək. 24də 14, 24də 9, 24də 6, 24də 20. Artan sırada düzəndə 24də 6, sonra 24də 9, daha sonra 24də 14 və 24də 20 bu şəkildə olmalı idi. İndi hər birinin öz uyğun kəsrini altında qeyd eləyirəm altan artıq s sırada yazmaq üçün. 24də 6 hansı kəsrin sadələşmiş forması idi? 1/4-ün. Biri. Deməli birinci yerdə 1/4 idi. Sonra Əgər də bunların arasında böyük kiçik işarəsi qoya bilərsiniz, artan sıradə düzəndə. 2 ikinci 24də 9 hansı kəsrin sadələşmiş forması idi? 8də 3. Yəni bunun da yerinə 8də 3 yazıla bilər. 24də 14, 7də 12-nin yerinə yazıla bilər. Eee, sonra 24də 10, 24də 20. 24də 20 isə 6də 5-in yerinə yazıla bilər. Bu şəkildə artan sıradə düzmüş olduq. 1-ci Ortaq məxrəcə gətirib tapdığımız kəsrləri artan sıradə düzdüyük, sonra isə həmin kəsrlər hansı kəsrlərin sadələşmiş formasıdsa, altdan həmin kəsrləri o şəkildə müqayisə elədik. Sura baxaq B bəndinə. B bəndində kəsrlərimiz 4/3, 15/8, 12/5, 20/9dur. Kəsrlərin məxrəcinə baxırıq: 4, 15, 12 və 20. Elə bir ədəd tapaq ki, bu ədədlərin hamısına bölünsün. Bu ədədlərdən ən böyüyü 20-dir. 20 dördə bölünür, 12-yə və 15-ə bölünmür. Onda 20-nin 2 qatı 40-da bölünmür, 3 qatı 60. 60 bu məxrəclərin hər birinə bölünən ən kiçik ola bilər. 4/3 = 60-da. 4-ü 60-a çevirmək üçün 15-ə vurulursa, surət də 15-ə vurulur, 45. Sonra 15də 8 bərabərdir 60da. 15-i 60-a çevirmək üçün 4-ə vururam, onda sürəti də 4-ə vururam. 4 dəfə 8 32. 12də 5 bərabərdir 60da. 12-ni 60-a çevirmək üçün 5-ə vururam, onda sürəti də 5-ə vurara 25. -ə. Hər biri öz tamamlayıcı vuruğuna vurulur dolayısı ilə. 20də 9 bərabərdir 60da. Məxrəc 3-ə bütlüksə sürəti də 3-ə vururlar. 27. Aldığımız kəsrlər, gəlin indi müqayisə eləyək. 60da 45, 60da 33, 60da 25, 60da 27. Ən kiçiyi elə 60da 25-dir. 60da 25, sonra 60da 27, 60da 32 və 60da 45. İndi gəlin hər bir kəsr hansı kəsrə bərabər idi, onu öz altına yazaq. 60da 25 12də 5-in sadələşmiş formasıdır. Yəni bunun yerinə 12də 5 yazmaq olar. 60da 27 20də 9-un sadələşmiş formasıdır. Bunun yerinə də 20də 9 yazdıq. Kiçikdir. 60da 32 15də 8-in sadələşmiş formasıdır. 60da 45 4də 3-ün sadələşdirilmiş formasıdır bu şəkildə artan sırada düzmüş oldu. İndi keçək 7-ci çalışmamıza. 7-ci çalışmada bunu kimi sadəcə azalan sırada düzürük. Nömrə 7. A bəndinə baxaq. 9 da 4, 12 də 7, 4 da 1. 18də 13. Əgər məxrəclərin ortaq məxrəcinin şifahını tapa bilmirsinizsə, əkop qaydasını gedə bilərsiniz. Amma bəzən şifahı tapmaq olur. Məsələn, elə bir ədəd tapaq ki, həm 9-a, həm 12-yə, həm 4-ə, həm 18-ə bölünə bilsin. Ə ağlımızda birinci ən böyük ədədə baxırıq. Ən böyük ədəd 18-dir. 18, 18 9-a bölünür, amma 12-yə və 4-ə bölünmür. 18-in 2 qatı 36. 36 həm 9-a, həm 12-yə, həm 4-ə, həm də 18-ə bölünə biləcək. Deməli, ortaq məxrəc elə 36 götürməliyik. 9-u 4 bərabərdir 36-da. 9-u 36-yə çevirmək üçün 4-ə vurmuşamsa, sürət də 4-ə vurulmalıdı, 16. 12-də 7-nin Məxrəcin 36-ya çevirmək üçün 12 üçə vurulubsa, surətdə də üçə vurulmalıdır, 21. 4/1-i 36-ya çevirmək üçün məxrəc 9-a vurulubsa, surətdə də 9-a vurulmalıdır. 18/13 = 36-da. Məxrəc 2-yə vurulubsa, surətdə də 2-yə vurulmalıdır, 26. Bu bərabər kəsrlərin xassəsinə görədir. İndi azalan sırada düzməlik, yəni ən böyükdən ən kiçiyə doğru getməlik. Ən böyük 36/26-dır. 36 da 26 böyükdür. E, sonra 36 da 21. Sonra böyükdür. 36 da 16 və 36 da 9. İndi hər birinin sadələşmiş formasını öz altına qeyd eləyək. Hər bir kəsr hansı kəsrdən alınıbsa, onu aşağıda qeyd eləyirik. 36 da 26, 18 da 13 deməkdir. 36 da 21, 12 da 7 deməkdir. 36də 16 9 da 4 deməkdir. 36 da 9 da 4 da 1 deməkdir. Bu şəkildə azalan sırada düzmüş olduq. B bəndinə baxaq. 45də 28, sonra 9 da 5, 10 da 7, 18 da 13 və 15də 8. Bunlar da yenə azalan sırada düzmərik. Bunun üçün məxrəçlərə baxırıq. Məxrəc 45, 45-dir, 9-a bölünə bilər, 15-ə bölünə bilər, 10-la 18-ə bölünə bilmir. Onda 45-in 2 qatı 90. 90 həm 45-ə, həm 9-a, həm 10-a, həm 18-ə, həm də 15-ə rahat bölünə biləcək. Deməli, ortaq məxrəcimiz oldu 90. 45-də 28 = 90-da 45-i 90-a çevirmək üçün 2 vurmuşamsa, sürət də 2-yə vururlar. 40 16 56. 9/5-i yenə məxrəcin 9-u tamamlayırıq. 9 10-a vurulub 90-a çevrilib, 5 də 10-a vururlar 50. 10/7 = 90-da 9-a vurulub 7 də 9-a vururlar 63. 18/13 = 90-da 18, 90 18 5-ə vururlar 90-a çevirlər. Onda 13 də 5-ə vururlar, 65. 15 də 8 bərabərdir 90-da. 15 6-ya vurulub 90-a çevrilib. 8 də 6-ya vururlar, 48. Azalan sırada düzməlik, ən böyükdən ən kiçiyə doğru. Ən böyük 90-da 56, 90-da 50, 90-da 63, 65-dir. 90-da 65. Böyükdür. 90-da 63. O da böyükdür. 90-da 56. 90-da 56, sonra 90-da 50. 90-da 50-dən sonra 90-da 48. Və ən sonunda da 90-da başqası qalmadı. İndi gəlin hər birinin uyğun kəsrlini altına yazaq. 90-da 65, 13-də 18-də 13 deməkdir. Böyükdür. 90-da 63, 10-da 7 deməkdir. Böyükdür. 90-da 56, 45-də 28 deməkdir. Böyükdür. 90-da 50, 9-da 5 deməkdir. 9-da 5. Bu 9-dur. 9-da 5 deməkdir. Sonra 90-da 48-də, 90-da 48-də 15-də 8 deməkdir. Bu şəkildə hər birini azalan sırada düzmüş oldu. Keçəcək 8-ci çalışmamıza, 8-ci çalışmamızda 9 kq-lıq pendir parçasını 16 bərabər hissəyə, 13 kq-lıq pendir parçasını 20 bərabər hissəyə böltdülər. Hansı hissə daha böyük oldu? Nömrə 8. 9 kq-lıq pendir parçasını 16 hissəyə böldük. 13 kq-lıqı isə 20 hissəyə böldük. Hansı parça daha böyük olar? Bunun üçün ortaq məxrəci də gətirə bilərik və ortaq məxrəcə də gətirmək olar, çarpaz vurmaq da olar. Gəlin əkopla gedək bir dəfə də. Çünki ortaq məxrəcə gətirmək sizə çox yerdə lazım olacaq. Ona görə onu mükəmməlləşdirsəz daha yaxşı olar. 16 2-yə bölünür, 8 qalır. 8 2-yə bölünür, 4 qalır. 4 2-yə bölünür, 2 qalır. 2 2-yə bölünür, 1 qalır. 22-yə bölünür, 10 qalır. 12-yə bölünür, 5 qalır. 5 də 5-ə bölünür, 1 qalır. Bərabərdək o bu tapaq. 2-dən ən çox 4 dəfə təkrarlanub. 2, 2, 2, 2. Sonra 5-dən də 1 dəfə təkrarlanub. Deməli 16 10 80. Ortaq məxrəc 80-dir. Bunu şifahi də tapmaq olar, amma göstərmək daha yaxşıdır. Bəzən şifahi uşaqlar rahat tapa bilmirlər. Ortaq məxrəcə 80 götürdükcə 16 80ə çevirmək üçün 5-ə vurulub, onda sürət də 5-ə vurulur, 9 dəfə 5 45. Sonra 20-də 13 = 80-də məxrəc 4-ə vurulub, sürət də 4-ə vurulur, 4 dəfə 3 12 bir yoxsa 4 dəfə 1 4 4 dəfə 1 4 bir də yadda 5 52. 45 böyükdür yoxsa 52 böyükdür? 452 daha böyükdür. Onda müqayisəmiz də bu şəkildə oldu. Deməli 13 kq-lıq Pendir parçasının 20 hissəyə bölünməsi daha böyük olar. İndi isə keçək 9-cu çalışmamıza, nömrə 9. Verilmiş kəsrlərdən neçəsi 14/5 kəsrindən böyükdü? Kəsrləri bir-bir götürüb 14/5 ilə müqayisə edirəm. 7/3 14/5. Ortak məxrəcə gətirsək, elə ortaq məxrəc 14-ün özü olar. 7/3-ü məxrəci 14-də gətirmək üçün 2-yə vururam. Surəti 2-yə vursam 6. Bu 14-də 6 eləyir. Bu isə belə 14-də 5-in özüdür. Hansı hissə böyükdür? Bu hissə daha böyükdür. Birinci kəsri müqayisə elədim. Sonra ikinci kəsrim 28-də 11 14-də 5-inə müqayisə edirəm. 28-lə 14 üçün elə ortaq məxrəc 28-in özü olar. Birinci kəsrin olduğu kimi saxlayıram. İkinci kəsri 28-ə gətirirəm məxrəcini. Məxrəc 2-yə vurulubsa, sürət də 2-yə vurulur. Bu 28-də 11-dir. Bu 28-də 11 bu is 28-də 10-dur. Birinci hissə daha böyükdür. Eee, sonra keçdik 1/2-ə. 1/2-i yenə 14-də 5-in müqayisə edəlim. 1/2 üçün 1/2 və 14-də 5 üçün ortaq məxrəc elə 14-ün özü olur, çünki 14 1/2-ə 2-yə bölünür. Məxrəc 7-yə vurulubsa, sürət də 7-yə vurulur. Bu 1/2, 14-də 7 deməkdir. Bu da 14-də 5 deməkdir. Təbii ki, bu hissə daha böyükdür. 1/2-ni də, də müqayisə elədik, sonra keçək 42-də. 42-də neçədə o 13. 42-də 13-ü 14-də 5-lə müqayisə eləyək. 42 və 14 üçün ortaq məxrəc elə 42-nin özüdür, çünki 42 14-ə bölünür. Onda elə ikinci kəsri çevirəcəm, heç birinci kəsri toxunmağa dəyməz. 3-ə vurulub 42-yə çevrilibsə, sürət 3-ə vurular, 3 dəfə 5 15. Bu 42-də 13-dür, bu 42-də 15-dir. İkinci hissə daha böyükdür. İkinci hissə daha böyükdür. Sonra keçək 70-də 23. 70-də 23 və 14-də 5. 23 14-nə 73-ün ortaq məxrəci elə 70-in özüdür. Ona görə birinci kəsri toxumuram. İkinci kəsrin məxrəcini 70-ə tamamlayıram. 5-ə vururlar. Surətdə 5-ə vururlar. 25. Bu 20 70-də 23-dür. Bu 70-də 25-dir. İkinci hissə daha böyükdür. Bizdən də soruşur ki, verilmiş kəsrlərdən neçəsi 14/5-dən -də böyükdür? 14/5-dən -də böyük olan bu hissəyidir, bu hissəyidir, bir də bu hissəyidir. 3 dənəsi. 7də 3, 28də 11 və 1/2, 14də 5-dən böyükdür. Amma 42də 13 və 70də 23 14də 5-dən kiçikdir. Bunu da burada aydın izahla yazdım, göstərdim. Keçə indi 10-cu çalışmamıza nömrə 10. Verilmiş kəsrlərdən neçəsi 56/19 kəsrindən kiçikdir? İndi isə yenə eyni qayda ilə bayaqki kimi 112-də 43 və 56-da 19 kəsrlərini müqayisə edək. Baxırıq. 112 və 56 üçün ortaq məxrəc elə 112-nin özüdür, çünki 56-yə bölünür. Onda birinci kəsri toxumuram, ikinci kəsri məxrəcini 112-yə tamamlayıram ki, müqayisə edə bilim. 2-yə vurulubsa surətdə 2-yə vururlar. 38. 1-ci kəsir 112-də 43-dür, 2-ci kəsir isə 112-də 38-ə bərabərdir. Deməli 1-ci daha böyükdür. Sonra keçək ikincisinə. 28-də 9, 56-da 19. 28 ilə 56 üçün ortaq məxrəc elə 56-nın özüdür çünki 56 28-ə bölünə bilir. Onda bir ikinci kəsri saxlayıram, birinci kəsrin məxrəcini 56-ya tamamlayıram. 28-i 56-ya çevirmək üçün 2-yə vurmuşamsa, surəti 2-yə vururam 18. Birinci kəsr 56 da 18 deməkdir, ikinci kəsr 56 da 19 deməkdir. Onda bu daha böyükdür, ikinci daha böyükdür. Sonrakıcək 14-də 14-də 3 və 56da 19. 56 14-ə bölünür 4 dəfə. Onda birinci kəsri 56-ya tamamlayıram məxrəcini. 4-ə vururlar 56-ya çatdırmaq üçün onda sürətdə 4-ə vururam 12. Birinci kəsr 56də 12 deməkdir. İkinci hissə 56də 19dur. Təbii ki, ikinci daha böyükdür. Sonrakı keçək digər kəsrimizə. 14də 3-ü yazdıq. 8/3 8/3 və 56/19-u müqayisə edirik. Hər birini 56/19-la müqayisə edirik. 56 8-ə bölündüyündən ortaq məxrəc elə 56-nın özüdür. Ona görə birinci kəsrin məxrəcini 56-ya tamamlamaq üçün 7-yə vururam, sürəti 7-yə vururlar 21. Birinci kəsri 56/21, ikinci kəsri 56/19-dur. Təbii ki, birinci daha böyükdür. Sonra 4/1 kəsrimiz var. 4/1 kəsrini də 1/4 56/19 müqayisəlik. 56 4-ə bölünə bilər, onda 1/4 kəsrinin məxrəcinə 56-yı tamamlayıram. 56-yı tamamlamaq üçün 4 14-ə vurulmalıdır. 14-ə. Surət də, də 14-ə vurulsa 14. Birinci kəsr 56/14-dur, ikinci kəsr isə 56/19-dur. Təbii ki, ikinci kəsr daha böyük olur siz də demişdiniz ki, verilmiş kəsrlərdən neçəsi 56-da 19 kəsridən kiçikdir. 56-da 19 kəsridən kiçik olan 28-də 9 idi. 14-də 3 idi. Bir də 4-də 1 idi. 56-da 19-dan kiçikdir. Yerdə qalan 112-də 43 və 8-də 1 kəsrləri isə 56-da 19-dan böyük alınmış oldu. Keçə 11-ci çalışmamıza nömrə 11. Aşağıdakı bərabərsizlikləri ödəyən x-in bütün natural qiymətlərini yazın. A bəndi. 8/19 > x/19-dan. 19-da 8, 19-da böyükdür, 19 19 19 x-dən böyükdürsə, deməli x 8-dən kiçik bütün ədədlər ola bilər. x ola bilər 7, 6, 5, 4, 3 2 1 bütün natural qiymətlərini yazdıq. B bəndində 18-də x < 6/5. Öncə 6/5-in də məxrəcini 18-ə tamamlayıram. 6/5 18-i 3-ə vurulub, surəti 3-ə vurulur, 15 deməkdir. Yəni 6/5 18-də 15 deməkdir. Onda 18-də x-lə elə biz 18-də 15-i müqayisə eləmiş oluruq. Hafta birin bərabər kəsrin böyrünə yazdım. Düzdür? O şəkildə yazmaq bir az bücükdür amma başa düşməyiniz üçün yazdım. 18-də x -də, 18-dən 15 15-dən kiçikdirsə x 15-dən kiçik bütün natural ədədlər ola bilər. 14, 13, 12, 11, 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. X bu ədədlər ola bilər. Sonra keçək C bəndinə. C bəndində 23də 12 > 23də x-dən. Məxrəclər eyni olduğuna görə sürətləri müqayisə edirik. 13 12 12x-dən böyükdürsə, x 12-dən kiçik bütün ədədlər ola bilər. 11, 10, 9, 8, 7, 6, 5, 4, 3, 2 və 1. Naturallardan söhbət gedir. Soruc hebəndinə baxaq. C bəndində 36-da x və 12-də 11-i müqayisə eliyiblər. Bunun üçün 12-nin məxrəcinə 36-ya tamamlayaq. Yanından bərabər yazıram. 36-da 12 3-ə vurulub 36-ya çevrilibsə, 11 də 3-ə vurulacaq, 33. Deməli əslində biz x/36 və 30/33/36-nı bölə, müqayisə etmiş olduq. 12-də 11-in bərabər kəsrini yazdım ən nəticə gətirdim. X 33-dən kiçik bütün natural ədədlər ola bilər və bütün natural qiymətlərini yazın. X ola bilər 32, 30, 32, 31, 30, 29, 28, hamsını yazmalıyıq. 27, 26, 25, 24, 23 və sairə və sair nöqtələr. 1 Yəni azaldı-azaldı gedirsə, hamsını yazırsınız bu şəkildə. Siz hamsını yaza bilərsiniz. Mən yerim çatmadı, hamsını yazmadım. 32-dən düz 1-ə kimi bütün ədədləri yaza bilərsiniz və ya hətta arada nöqtələr qoyub bu şəkildə də yaza bilərsiniz. O davam eləyir deməkdir. Gecə 12-ci çalışmamıza verilmiş kəsrlərdən 48də 11-dən böyük, 48də 29-dan kiçik olanları seçib çoxluq şəklində yazın. İlk öncə şərtimizi yazıram. Elə bir kəsrlər olmalıdı ki, 48də 11-lə 48də 29-un arasında yerləşsin. Yəni o x-ləri seçəcək. X yəni burada kəsri bildirir. Sadə şərt özüm üçün bu şəkildə yazdım. E, verilmiş kəsrlərə baxaq. 1/2 8/3, 6/5, 16/9, 24/7, 24/11. Baxıram ki, bu ədədlərin hər birinin məxrəcini 48-ə gətirmək olar. Elə 48-ə gətirə-gətirə yazaq. 48-də. 12-ni 48-ə gətirmək üçün 24-ə vururam, surəti də 24-ə vururlar. İkinci kəsrimizə baxaq. 8/3. 8/3-ü 48-ə gətirmək üçün 86-ya vurursamsa sürətdə 6-ya vuraram. 6 də 6 6 3 18. Sonra 6/5 kəsrinə baxaq. 6/5 bərabərdir 48-də. 6-nı 48-ə çevirmək üçün 8-ə vururam, 5-i də 8-ə vuraram 40. Sonra 16-da 9 kəsrinə baxaq. Məxrəci 48-ə çevirmək üçün 16-nı 3-ə vurursamsa, sürəti də 3-ə vuraram 27. 24-də 7-ni 48-ə çevirmək üçün məxrəc 2-ə vurulursa, sürət də 2-yə vurlar. Sonra 24də 11 bərabərdir. 48də məxrəc 2-yə vurulursa, surət də 2-yə vurulur 22. Bu kəsrlərin hər birini yazdım. İndi gəlin şərti ödəyənləri seçək, çoxluq şəklində yazaq. X bərabərdir. Hansı çoxluq ola bilər? X 48də 11-dən 48də 29-un arasında yerləşməlidir. 1/2 bu aralığa düşür. 48də 24-dür. Bu ikisinin arasında yerləşir. 1/2 götürdük. 1/3 48də 18 deməkdir. Bu da bu aralığa düşür. Daha doğrusu 8/3. 6.5 48də 40 deməkdir. 48də 29-dan böyükdür. Götürə bilmərik. 16.9 48də 28 deməkdir. Bu aralığa düşür. 16.9. Sonra 24də 7 48də 14 deməkdir. O da bu aralığa düşür. 24də 7 24-də 11, 48-də 22-də o da bu aralığa düşür. Seçib çoxluq şəklində qeyd etdik. Bu neçənci nömrə idi? Nömrəsini yazsam, nömrə 12. Keçək 13-cü çalışmamıza, nömrə 13. 13-cü çalışmamızda da eyni ilə bu misal kimidir. Verilmiş kəsrlərdən ə 56 da 19-dan böyük, 56-da 37-dən kiçik olanları seçib çoxluq şəklində yazın. Şərtimiz 56-da 19 < y, o da < 56-da 37 idi. Yəni elə bir kəsr olmalı idi ki, bu arıya düşsün. İndi kəsrlərə baxaq, məxrəclərini öncə baxırıq. 7, 14, 8, 28 və 24-dür. Ortak məxrəc nəyə götürə bilərik? Öncə ona baxaq. 56 28-ə bölünə bilər, 8-ə bölünə bilər, 14-ə bölünə bilər, 7-yə 7-yə bölünə bilər. Amma 56 24-ə bölünə bilər. Bunu ayrıca müqayisə edəyərik bu ikisi üçün. Amma digərlərini 56-ya gətirə bilərik. 7də 3 = 56-da məxrəc 8-ə vurulubsa, surət də 8-ə vurulur, 24. Sonra 7də 6 = 56-da Məxrəc 8-ə vurulubsa, sürət də 8-ə vurulur. 14də 9 = 56da. Məxrəc 4-ə vurulubsa, sürət də 4-ə vurulur. 4 də 9 36. Sonra e, keçək. 14də 9-u yazdıq, 8də 5 = 56da. Məxrəc 7-yə vurulubsa, sürət də 7-yə vurulur. 28də 11. 28də 15 28 56-ya gətirə bilərik məxrəcini. 28 56-ya gətirir mənçün 2 vurulubsa, sürətdə 2yə vururlar 30. Yerdə qaldı bir dənə kəsrimiz. Həmin kəsirdə 24də 11 idi. 24də 11-i biz elə bir ədədlə müqayisə eləməliyik ki Baxaq 24də 11-i nəyə gətirə bilərik? 56-da 19 var, 56-da 37 var. Onlardan birini götürüb müqayisə eləyə bilərik. Məsələn elə götürürəm 56-da 37-ni müqayisə edirəm. 56-da 37-ni kiçik ol kiçik olsa bu aralığa düşəcək. 56 və 24 üçün ortaq məxrəci necə olar? 48, 72 olmur, 96 olmur. 56-nı 2-yə vursaq 112. 112 24-ə bölünə bilirmi? Xeyr, bölünə bilmir. 112 bölünə bilmir. 56-nı 3-ə vuranda 168, bəli, 168 24-ə bölünə bilər. Deməli, bunlar üçün ortaq məxrəc 100 168-i götürdüm. 168-i 24-ə bölək. 7 qalır. 7-ni də 11-ə vuranda 77 eləyir. 168-i 56-ya bölək. 56-ya böləndə 3 qalacaq. 3-ü də 37-yə vuranda 3 dəfə 7 21, 2-də yadda, 3 9, də 3 9, 2-də yadda 11. Hansı böyükdür? Bu hissə daha böyükdür. Lap bunu bir dənə də götürüb 56-da 19-la da müqayisə eləyə bilərdik. Yenə 168-də 168-də. 19-u da 3-ə vuranda 30, 27, 57. Bu kəsirdə bundan kiçik olur. Bunu ayrıca yazaq, daha səliqəli olsun. Belə yazmağımız daha məqsədə uyğundur və gördük ki, həqiqətən də 50da 56da 1960 8də 57 elədi. 56da 37 isə 168də 111 elədi. 24də 11də 160, 8də 76 elədi və bunların arasında yerləşdi. Deməli bu kəsirdə bunların arasında yerləşir. İndi verilmiş kəsrləri seçib çoxluq şəklində yazsaq, ən başa baxaq. Çoxluq şəklində yazsaq, hansı bu arada yerləşir? y bərabərdir çoxluq şəklində yazıram. 1. 7də 3 20-56də 24 eləyib bu arada yerləşir. 7də 3. Sonra nöqtə vergül. 7də 6 56də 48 eləyib bu hissəni keçir. Olmaz. 14də 9 56də 36 eləyir. O a etdi. 14də 9. Sonra 8də 5 kəsri 56də 35-dir. Bu da daxildir. 8də 5. Sonra ən sonunda 28də 15 Burada 56 də 30 eləyir, ola bilər bu arada. Və 24 də 11 də tapdıq ki, bu arada yerləşir. Verilmiş kəsrləri seçib bu formada qeyd etdik. Keçək 14-cı çalışmamıza, nömrə 14. 1/4 kəsrindən böyük, məxrəci 48 olan bir neçə kəsr yazın. Öncə 1/4 kəsrinin məxrəci 48 olan hansı kəsrə bərabər olduğunu tapaq. 4 * 12 = 48 alınırsa, 1 də 12 * 12 = 12. Deməli 1/4 kəsridən bərabər olan kəsr 48/12-dir. Onda 1/4 kəsrindən böyük olan kəsr elə 48/12 kəsrindən böyük olan kəsrlərdir. 48/13, 48də 48/13 məsələn götürə bilərik 48də 25, 48də 36, nə bilim 48də 47. Bu arada onsuz da bütün e, kəsrləri yaza bilərsiniz. Buların hamısı -də 1/4-dən böyük olmuş olacaq. Çünki 1/4-ə bərabər məxrəci 48 olan kəsr 48də 12-dir. 48də 12-dən böyük olan hər şey elə -də 1/4-dən də böyükdür, deməkdir. Nömrə 15-ə baxaq. 15-ci çalışmamızda A bəndi 1/5-dən böyük, 1/4-dən kiçik olan, B bəndi 1/7-dən böyük, 1/6-dan kiçik olan 2 kəsr yazın. A bəndində 1/5-dən böyük, 1/4-dən kiçik olmalı kəsrlərimiz. Öncə bunları ortaq məxrəcə gətirək. 5 ilə 4 üçün ortaq məxrəc 20-dir. 1-ci kəsrimiz 20-də 1/5 = 4/20 deməkdir. İkinci kəsrimiz 1/4 = 5/20 deməkdir. Amma 4/20 ilə 5/20 arasında kəsr tapa bilmirsiniz, eləmi? Onda gəlin məxrəci 2 qat qaldıraq, 40 götürək. 1/5 = 8/40, 1/4 = 10/40. Bu arada 1-i də nə götürə bilərik hansı kəsrimizi? 40 da 9 kəsrimizi seçə bilərik bu arada. 40 da 9. Deməli məxrəci biraz daha böyüksək götürsək, olan kiçik olan, böyük olan iki kəsrə yazılır. İki kəsr yazmaqımız üçün biraz daha böyütməliyik məxrəci. 80 götürək. Hədəf ikiqat artıraq. 1/5 bərabərdir 80-də 16 deməkdir. 1/4 bərabərdir 80-də 20 deməkdir. Artıq bu arada bir neçə dənə kəsr yazmaq olar. Məsələn, 80-də 17, 80-də 18, bir də 80-də 19-u götürə bilərik. Bu arada 3-ü də yerləşir. 80-də 16 ilə 80-də 20 arasında bu 3-ü yerləşir. Gördüyünüz kimi, məxrəc 20 olduqda heç bir kəsr yerləşmədi. 20-də 4-ün və 20-də 5-in arasında heç nə yerləşmədi. Məxrəci 2 qat qaldırdıqda bir dənə kəsr tapdıq. 3 qat e, e, Bir daha 2 qat qaldırdıqda isə 3 dənə kəsr tapdıq. Hətta məxrəci 60 da götürə bilərdiniz. Məxrəci 60 götürəndə də yenə 2 dənə kəsr tapa bilərdiniz. Hər ikisinə bölünən ən kiçik məxrəcdə yerləşmədsə, biraz daha bölünən ədədlər, böyük ədədləri götürüb tapa bilərik. Yenə də fərqli şurunda yaza bilərsiz. İndi keçək B bəndinə. B bəndində 7də 1-dən böyük, 6-da -də 1-dən kiçik 1/7 və 1/6-nı gəlin müqayisə edək. 7 ilə 6 üçün ortaq məxrəc 42-dir. 1/7 bərabərdir 42-də 6, 1/6 bərabərdir 42-də 7 deməkdir. Amma bu arada gördüyünüz kimi ədəd yerləşmir. Həm 7-yə, həm 6-ya bölünən 42-dən sonra 84-dür, hər ikisində bölünə bilən. 1/7 bərabərdir 84-də 10 2 12 0.1 = 84də 14. Bu arada yerləşən bir ədəd yaza bilərik. O da hansı ədəddir? 84də 13. Bir az daha məxrəci qaldırsaq, onu da bizcə də yazacağam, çünki məndə yer çatmır. 84-dən sonra hər ikisinə bölünən 3 dəfə 2 6, 3 dəfə 4 12. 126-dır. Hər kəsə bölünə biləcək. 126-nı 7-yə böləndə 1 dəfə, 8 dəfə, 18. 7-də 1 bərabərdir. Hətta gərək belə yazardıq. 7-də 1 bərabərdir. 6-da 1 bərabərdir. 6-da 1 də bərabərdir 126-da 21. 6-ya böləndə 21 qalır. 126.18-lə 126.21 arasında yaza bilərik 126.da 19, 126.da 20. 2 dənə kəsri tapıb yaza bildik. Bu şəkildə, yəni gördüyünüz kimi, məxrəcləri böyüdükcə həmin kəsrlər arasında yerləşən kəsrlər tapmaq mümkündür. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Əgər bu tip tam izahlı video dərslərinin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidi ilə